Salam, hörmətli izləyicilərimiz. Hər birinizi salamlayıram bir daha. Hamınızın hər vaxtınız xeyirli uğurlu olsun. Əziz dostlarımız, şəhidimizin dəfninin çəkilişini izlədiniz. İndi günün ikinci çəkilişimiz inşallah bu günləri gedib şəhid Qarayev Elyaz qardaşımızın anasını ziyarət eləyəcək. Allah Fənaq qardaşımızın canını sağ eləsin. Dünənləri 200 manat pul göndərdi. Dedi, həm bir bayram bazarlığı eləyin. Gedib bir ananın ürəyini açın, qəlbini açın. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Allah yaxınlarına, ailələrinə səbir versin. Bütün şəhid ailələrinə Allahdan səbir diləyirik və Qarayev Elyaz qardaşımıza da Allahdan rəhmət diləyirik. Bütün şəhidlərimizin ruhu şad olsun. Dəymədağlı kəndinin, Bərdə rayon Dəymədağlı kəndinin qəhrəman, igid övladları. Allah ruhlarını şad eləsin. İnşallah indi elə girək buradan da bazarlığımızı eləyək inşallah. Sonra inşallah səfərimiz Dəymədağlı kəndinin şəhidi Qarayev Elyaz qardaşımızın evinə olacaq, Allah qoysa. Dəyərli dostlarımız, inşallah indi gedəcəyik. Həmçinin də şəhidimizin də elə bacı uşağı da var. Elə onun da uşağın əlinə biraz şirniyyatsa, nə bilim evə nə lazımdır. İnşallah bax buradan bazarlığımızı eləyib inşallah gedəcəyik. Əziz dostlarımız, bazarlığımızı da qəşəng eləmişik. Allah Fənaq qardaşımızın canını sağ eləsin. Allah ruzisini bol eləsin. Allah min qat əvəzini versin. Yəni nə lazım idisə hamısını demək olar ki bir aylığa yaxın produktu aldıq. İnşallah indi yolumuz Allah qoysa başlayır Dəymədağlı kəndinə gedək inşallah şəhidimizin evinə ziyarətə. Dəyərli izləyicilərimiz, gəldik qəhrəman igid qardaşımız Qarayev Elyaz qardaşımızın evinə çatdıq. Allah qəni-qəni rəhmət eləsin bütün şəhidlərimizə. Ruhları şad olsun. Allah yaxınlarına, ailələrinə səbir dözüm versin. Burada da elə Bərdə şəhidləridir. Allah qəni-qəni rəhmət eləsin. Elə evin də ön tərəfində görürsünüz bizim müqəddəs üç rəhli bayrağımız dalğalanır. Allah bayrağımızı həmişə yüksəklərdə, zirvələrdə eləsin. Elə Elyaz qardaşımız və onun timsalında bütün şəhidlərimizə Allahdan qəni-qəni rəhmət diləyirik. Allah yaxınlarına səbir versin, dözüm versin inşallah. Allah bir də ölkəmizə pis gün, acı gün göstərməsin. Belə, indisə qapını döyək, gedək şəhidimizin evinə bir ziyarət eləyək inşallah. Allah İsa qardaşımızın da canı sağ eləsin. O da mənimlə bərabər bu günləri həm şəhidimizin dəfnində, həm Allah köməyin olsun qardaş. Həm də bax bu günləri bax bu şəhid evinin ziyarətində sağ olsun. Gəldi o da mənimlə bərabər. Allah ömrünü uzun eləsin. Anamızı da çağırdı. Elə gedib inşallah bir ziyarət eləyəcəyik. Allah gül balamızı da qorusun. Bu da şəhidimizin bacısı oğludur. Allah öz kömək olsun. Allah anamıza da səbir versin inşallah. Allah şəhidlərimizin ruhunu şad eləsin. Dəyərli izləyicilərimiz, Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Ruhları şad olsun. Elə bu günlərdə gəldik. Allah köməyiniz olsun. Anamızın dedik bir ziyarət eləyək, bir tanış olaq. Elə həqiqətən də tanıdığımıza da çox şad olduq. Allah səbrinizi versin ana. Həmçinin də Elyaz qardaşımız evin tək oğludur. Sağ ol, sağ ol. Allah balanı saxlasın. Allah öz kömək olsun. Allah səbrinizi versin. Başına dön. Allah sənin cibini dolu eləsin. Allah başından aşağı atır. Allah Fənaq qardaşımız eləyib. Rusiyadadır, qəribçilikdədir. Allah onu qorusun. Sağ ol, qadın. Onu kimsə sözəlsə Allah onun balasını saxlasın. Allah köməyiniz olsun. Allah canınızı Allah cibinizi dolu eləsin. çox sağ ol, ana, çox sağ ol. Qorxulu yolunuzdan saxlasın. Amin, amin. Allah sizi də qorusun. Allah sizə də səbir versin. Hə, çəkəcəm qardaşımızın otağında çəkək. Qoy tanısınlar qardaşımızı. Ana, siz əslən buradan kənddənsiniz, yoxsa əsliniz? Hə. Allah öz köməyinizdə dursun. Allah canınızı sağ olsun. Evində bir oğlu idi, eləmi? Elyaz, Qarayev Elyaz. Dədəsi yoxdur. Yetim saxlamışdım onlar. İkisini də bacı qədər. Bir bacı bir qardaş. Allah öz səbrinizi versin. Çətindir. Amin.
Ətər səbir versin, yadan biri tutub, bax belə fikirləşir. Elədir ana, elədir. Fikirləşində başıma haber. Bax, indi gideceğim ben sana. Bax, rezil valla. Ana əskərliyə neçənci yaşda getdi? 18 yaşında getdi, qutardı gələndən sonra. Hə, gələndən. Biraz o harda çəkmişdi yanından çıxır. Əskərliyi harda çəkib bacı? Hə, könüllü gedib, eləmi? Hə. Bu da 22 yaşında. Ani. Allah özü səbir versin, çətin, çətin. Hə, çətindir. Valla mənim kimsinə çətindir. Deyirəm elə evlər yağlansa heç özüm də dərim yox. Deyərəm ki, balamın evi hazırdır. Evdəyə də getdi. Kim ama evini raxladırım, evimizi raxladırım. Anladın. Allah səbir versin. Sağ ol, başına. Döyüşdə zad olanda danışardınız. Telefondan yığıb eləyirdi mi döyüşdə olanda? Mama qorxma, gələcəm. Mama, Pelən eləyəcəm, Bəhmən eləyəcəm. Ana hansı tərəfdə şəhər? Harda şəhid oldu? Şəhədə. Şuşada. Şuşada falan mı? Onda axıra qədər döyüş, axıra yaxın şəhid olubdu. Maharbi tarımda. Həmən o vaxtı. Hə, Bax, atana götdün qalmışdı. Maharbi tarımda gəldi. Bərdən vurdular iyi. hə, raketlə. Baxımda. Onda o Ay, gəldi. Heç inanmadım iyi. Həmişə deyirdim, bal özümü gözlə, özümü gözlə. Mama heç kim yox. Demə, onun qabaqdaymış bu adam. Demirmişdin ha? Hə, yox demir də ki, mən qabaqdayam. Elə Kimi elə git qaçana, belələrdə müharibələr, gedib elə müharibə var başıma dönür. Bax, belə deyil müharibə. Güydü yerini uşağı basdılar. Allah ruhunu şad eləsin. Olan da oldu ha. Əlbəttə, nə olur, ani olur. Dərdi çəkən danadır. Var ondan, elə görürüm, analar da var. Mən yox, görürəm. Adam Axırıncı dəfə ha vaxt danışdınız. Ən axırıncı dəfə ha vaxt danışdınız. axırıncıda elə, Gülad axırıncıda vaxt danışdı o. Ayın 26'sı. Okyanın 26'sı. Axırıncıda. Oktyabr, ta noyabrda qutarır da müharibə. Hamısı seçilmişlərdi. Hamısının üzünə baxsan nur yağır özlərinə. Allah səbir versin, dözüm versin. Səbr eləməkdən başqa çarə qalmır. Yox, yox, heç tək qalmıyor mənim. Sələm bir dənə. Səbir də tükənir. Birdən nə bilim, Allah özü kömək etsin. Elə həmişə borcumuzdur bax belə gedib şəhid ailələrini ziyarət eləmək. Bir onun dərdinə şərik olub vallahi o ürəyinə ki bir su səpirsən, o nə edirsəniz bəsdir. Balam gəldi yanıma. Allah canınızı sağ eləsin. Sağ ol. Allah köməyiniz olsun. Elə bizim hamımıza Allah canınızı sağ borcumuzdur. Nə deyim ki, qurban olsun sizə. Belə şeylər çoxdur. Əlbəttə ki, ağır dərddir, çətin dərddir. Allah nəvəni sağ göz dolusu versin, baxıb həmişə ondan sevinəsən. Səni gəl. Ancaq belə mütləqə baxsan. Hə. Ayrı şeylərə baxmıram. Uşaqlara başın qatır. Ha? Beş Neçə yaşın var? yaşına keçdi. Ay Hazırlığa maşallah. getmir. Ta yekə kişi. Yox, hələ yatdı, tamam dedi. Yançı oldu, baxdı. Hə. Həkimlər mənə şişənin altını yekətdilər. İndi də travmalı oldu. Hər kəs ön böyüdürsün siz. Hər kəsin Bakı ilə buranın arasında əsasdan qopub. Yenə yazıb, indi pul yox da gedək, yenə həkim. Göstərilməlidir ki, yoxlamalı başı. Və hər şeyin qiymət qalxıqlarda qalır. Elədir, elədir. Çətin işdir, Çətindir, vallahi. valla. Səbir dözüm versin. Valla yenə bax elə ondan biraz təsəlli al. Verəmməz balamı. Əlbəttə ki, balanın yerinə heç nə vermir. Ən azından yenə bir təsəlli Yenə almaq. xoş verdi. Eyb yox, eyb yox. Bir özü bir aldı. Biraz aldım. İştiyar var, bir məndən durdu. Orada məktəbə gidiyor. Yerzəndə yaşlanmışdım. Biri fəhlə. Bu kənddən deyil. Oradan
Hansı kənddən? Oğul bəzən. Uğur bəli. Hə. İşləyir edir adresi. Hə, işləyir. İndi işlədir. Hə, işləyir. Valla 3 dənə uşaq çətinliğini saxlayır. Qədəvən xodunu alacaq evə. Vallahi yazıq. Yazıq çətinlik. Bəli, sən yanında qalın. Hə, mənim yanımda qaçdı. Və kaç Sesi sənə deyir? oğlanın sesi qızdır uşağı. Sesi oğlanın sesi qızdır. Üçü də oğlan. Elə mi? Saxlasın. Allah saxlasın. Üçü də oğlan. Gəldik bir dəfə buradan keçdik, getdik. Deyir getdik, keçdik Beliyə. Bilmədik. Təzədən bir də qayıtdıq, gəldik. Bizlər qəbristanlığın bu tərəfindən. Biz qəbristanlığın o biri başından getdik. Girdi kəndin içinə. Təzədən soruşduq. Qəbristanlıqda da adam vardı. Orada da saxladıq, soruşduq. Dedi ki, hansısa müəllimin dedi nəvəsidir. Elədir. Qurban müəllimin, hə. Dedi Qurban müəllimin nəvəsidir. Dedi amma evlərini tam tanımıram. Allah ruhunu şad eləsin şəhidlərimizin, əziz dostlarımız. Burada bizim şəhid qardaşımızın, Elyas qardaşımızın otağıdır. Üçrəkli bayrağımızın üstündə də bizim qardaşımızın görürsüz şəkli vurulubdur. Həmçinin bax burada da işıqları indi yandıraq. Qardaşımızın otağını çəkək, qoy hamı tanısın. Bərdə terrorunda dəyərli dostlarımız, Bərdiyə atılan raket nəticəsində görürsüz şəhid olan mülki şəhidlərimiz var. Allah qəni-qəni rəhmət eləsin hər birinə. Sağ eləsin. Allah sizə də kömək olsun ana. Allah balanızı saxlasın. Allah gələnlər ayaqlarınıza qurban olsun. Elə demə, biz sizə qurban olaq. Allah köməyinizdə olsun. Mən yoxladım. Elə biləm hər şeyim var. Bizim Elə borcumuz. quru ayağında mən həmişə gəlin yoxlayım, elə biləm bu. İnşallah, inşallah həmişə gəlib tez-tez Allah versə. Yoxlayacağıq Allahın izniyle. Sağ ol qadanam. Qada görməyəsin. Allah Nə deyim qabratan? canınızı sağ eləsin. Şəhid Elməddin qardaş döyüşdə bir yerdə olubdular, yoxsa Yox. Bərdə şəhididir? Bərdə şəhidli arzu çəkdirib oğlu ilə böyütdürüb gətirdi. Bərdə şəhidlərin hamısı burdadır. Allah hamısının ruhunu şad eləsin. Bax, görürsüz dəyərli dostlarımız burada da. Bir-birimizə çəkir, parlıq. Bərdə şəhidləridir. Allah hamısının ruhunu şad eləsin. Bütün şəhidlərimizin atasıdır yəqin ki, şəhidimizin. Görməyib atarda görüyor, 4-də oxuyur. Uşaqkən itirib də atası. Gənə o yaş dölü dedi, siyasət səs edirəm. Qismət, Allahın yazdığı qismətdir. Neynəmək olar ki? Həm atam idi, həm amandı, həm də sirdaşım idi. Əlbəttə ki, sizin Tembol dediyi sevim tək oğludur. Çətin ağır dərsdir. Zaten işki valla mənim üçün. Bu da bizim şəhid qardaşımızın əziz izləyicilərimiz medallarıdır. Çox döyüşdü, elə. Şuşa qədər gedibsə, əlbəttə ki, bütün rayonlarda yəqin ki, alınmağında iştirak edibdir. Həmçinin dəyərli dostlarımız, xanım anamız da nəinki Bərdə, digər şəhid ailələrinin, digər rayonda olan şəhid illərində, şəhid tədbirlərində hamısında canla başla iştirak edib. Allah ömrünü uzun eləsin. Həmişə, hər zaman sağ olsun. Anamız gedib ziyarət edibdir. Biz də bugünkü gündə gəlmişik Elyas qardaşımızın şəhid otağını çəkməyə. Ayın 4-cü günü dəfn olundan, yoxsa? Allah səbir versin inşallah. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah Pənah qardaşımızın da köməyində olsun, sağ olsun. Bu günlər onun sayəsində gəldik. Elə biz də sizi tanıdıq, şəhidimizi tanıdıq. Şəhidimizin evində ziyarətdə olduq. O da özü böyük bir bizim üçün qürurdur. Sağ ol, qadanam. Dəmir yumruq fəxri diplomu. Allah rəhmət eləsin. Xanım ana verilib, bəli. Bütün şəhidlərin iştirak elədiyirəm. Amma burada da yazıbdır. 44 günlük Vətən müharibəsi zamanı şəhid olmuş qardaşlarımızın tədbirlərində fəal iştirak etdiyi üçün
Təltif olunur. Burada da böyle bir bu da şəhidimizin bacısına verilən fəxri diplomdur. Burada şəhid Ələkbərov Telman qardaşımızın da rəsmi var, dəyərli dostlarımız. Bu da şəhidimizin yəqin uşaq vaxtı çəkdiyi şəkildir, eləmi? Hə, bacı qardaşlar. Bu da bacı. Durub belə uşaqlarla nə? Bacı uşaqları Bacı burada, eləmi? uşaqlarla elə. Bu əsgərlik vaxtı Hə, olur. içərdə, hə. Yox, döyüşəndə. Döyüşdə olub bu. Hə, döyüşdə. Hə, paltar biraz üstdən köhnə görürük də ona görə Hə, yox, dedim. döyüşdə Dedim bəlkə o vaxt əsgərlikdə olub. Onda Arxistanda bir düşüb döyüşdə. Bərdə şəhidləri də burada Hamısı olanlar. bərdədir, hə. Ayrı şəkil yoxdur. Bir balaca var. Ha, almışdım mən gələm. Onu görəndə çox ağlayıram. Bu şəkil Hə, hə, hə. 1-ci sinifdir. Hə, hə, dedim nə? Görsən yaş. Uşaq əziyyət çək. Bəli. Əziyyətlə uşaq böyüt. Böyüt. Axırı da belə. Hə. Çətin. Bax ona görə deyirsən, çətin, çətin. Çətin də valla mənim kimsə çətindir. Əlbəttə ki. O, indi Allah hamının balası özünə görə şirin deyil. Əlbəttə ki, Onun yanında əlbəttə ki. Heç kimə göstərməsin belə Amin. müharibə. Allah sağ canını versin hamıya. Amin. Mənim kimsinə çətindir da. Əlbəttə ki. Öləndə deyirəm mənim kim götür, ya İlyas. Bax, o da mənim ya. Allah gözündən versin. Bəhruz qardaş Bərdə şəhididir. Kim? Bəhruz. Hə. Hanı? Yox, çöldə plakatda görmüşəm. Hə, hə. Ağdamda dəfn olunub o. Hə, Bərdədir. Bərdədə olublar axı. Bərdəldirlər, Hə, eləmi? Hə. Bərdədir. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin, əziz dostlarımız. Hamınıza bir daha təşəkkürümüzü bildiririk. Bu günlər gəldik. Şəhidimizin evində ziyarətdə olduq. Şəhidimizin anasını tanıdıq. Şəhidimizin otağını ziyarət elədik. Pənah qardaşımız səbəbkar oldu. Allah ömrünü uzun eləsin. Pənah qardaşımızın Allah can sağlığı versin. Kanalımızın izləyicilərindən xahiş eləyirəm dönə-dönə. Hər kəs bəyənsin, həriyə bir like verək. Paylaşaq, qoy dost tanışlarımızın qarşısına çıxsın, onlar da şəhidimizi tanısınlar. Qoy şəhidimizin adını həmişə uca tutaq, həmişə şəhidlərimizin adını yaşadaq. Allah qəni-qəni rəhmət eləsin bütün şəhidlərimizə. Allah yaxınlarına, analarına səbr, dözüm versin. İnşallah indi hava da yavaş-yavaş gün ortadır, saat hardasa 2-3 arasıdır. Hava biraz yağışlıdır, görürsünüz, hava biraz dolubdur. İnşallah gedirik buradan da Bərdədən indi bir də qaydacağıq, gedirik Ağcabədiyə. Gedək Ağcabəddə də o itkin düşmüş qardaşımızın anasını həmişə tez-tez ziyarət eləyirik. Ziyarət eləyəcəyik. Yol üstü də indi Sevinc ana ilə də əlaqə saxlayacağam. Görün boşdursa, onlar da bizlə gedər. Allah qoysa bir çəkilişimiz də oradan olacaq. Yəni bu günün ikinci hissəsinin çəkilişidir. İndi paylaşacağım inşallah. Hər kəs baxsın, hər kəs izləsin. Yenə deyirəm, hamınızın bəyənmələrinizi gözləyirik. Hamınız çəkilişlərimizi bəyənin, paylaşın, dost tanışlarınızla qoy. Hamının, hər kəsin xəbər olsun. Bir daha Allah hamınıza uzun ömür, can sağlığı versin. Təşəkkürümü bildirirəm hər birinizə. Allah gözəl balamızı da qorusun. Allah Teala nənəsinə, anasına, atasına göz dolusu versin. Bax burada da biz həmişə hər zaman dediyimiz kimi indi də deyirik ki, unutmayın. Şəhid ailələrinin həmişə yanında olun, onlara dəstək olun, izləyin. Həmişə bu kanalda şəhid ailələrini gəlin, tək qoymayaq, gözəl izləyicilərimiz. Allah bütün balaları qorusun inşallah. Yavaş-yavaş biz də gedək yana. Allah canınızı sağ eləsin, Allah köməyiniz olsun. Borcumuz deyil, nə əziyyəti var. İnşallah həmişə də vaxt tapdıqca gəl, ziyarətdə olarıq inşallah. Ay maşallah.